Hər vaxtınız xeyir olsun, hörmətli izləcilər. Suraxanıda, Suraxanı icraşmayətinin arxasında, e, demək, yer ması və ərazisi deyilən ərazidə, e, demək, icraşmayətinə yaxın ərazidə yedəçliyinə görə hörmətli izləcilər, 9 sotun üstündə şəxsi inşə olunmuş Gözəl 2 mərtəbəli 1 həyət evimiz satışa çıxıb. Hörmətli izləcilər, Allah evlənənlərə ev qismət ev eləsin. Buyurun baxın, sona qədər izləyin ki, ev haqqında məlumatlarım verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləcilər, nəzərə çatdırıram, yenə qeyd edirəm, bu evin e, demək öz ayrıca bir layihəsi var, gözəl bir layihəsi var. İndi təqdimatda sizə göstərəcəm, təmirinə də indi sizin təqdimatda sizə göstərəcəm. Gördünüz kimi, bax bu ev böyük hissəsi 9 sotun içində iş olunub. Burada boş torpaq sahəsi var, babasına salmaqsın, belə bir ev sahibi, belə şərait yaradıb. Gördünüz ki, bu da evin xarici görünüşü. Əlavədə hörmətli izləcilər. Göz nəzərinizə çatdırım, burada e, demək 9 sotdan əlavə 3 sotaya yaxın bir torpaq var. Buna, yəni satışa qiyməti adət yoxdur. Sadəcə almaq istəyən adam bunu da ala bilər, qata bilər evinə. Yəni bax belə bir e, tikisdə var, amma bu tikilib adəti yoxdur bu. Evə sadəcə almaq olar. E, demək, bu burada da yenə bununla da Türzə torpaq sahibləri növbəndə bu evi yenə də bu torpağa qatmaq olar. Amma bu evin qiymətini adəti yoxdur demək burdan e, giriş darvazəsi pultdan idarə olunur. Əlavə -əl, əl qapısı var. Gördünüz ki, indi həyəti tam et daşlarla düzülüb. Ev həqiqətən çox möhtəşəm, mükəmməl e, fundamentə budametdən inşa olunub. İndi ətraflı bax e, demək e, qaraj hissədən evin tişin hissəsə göstərəcəm. Keyfiyyətini sizə nəzərə çatdırıram. Evin həqiqətən ev sahibi fundamentinə, tişisinə çox qəşəng e, hər pul xərçəyib. İndi burada artıq əskiaları yığıb ev sahibi, yəni qarşılıq olmasına baxma. Mən bura ona görə girdim ki, evin keyfiyyətini sizin nəzərinizə çatdırım. Demə bax bu hissələrdən bax rüc yerləri, beton yerləri, bura karkaslan, karkaslar verilib, katla ban qazılıb, bax bura beton tökülüb bu hissəsinə. Sonra betondan əlavədə bax bu qüllər hamısı. Görürsüz bax bir hissələr hamısı beton monolit, görnə qalınlığında belə karkaslar verilib. Fikir verin, hörmətli izləyicilər. Belə də dayaqlar qoyulub. Evin keyfiyyətini sizin nəzərinizə çatdırmaq. Yəni burada ev həqiqətən kökündən çox gözəl inş olunub. Fikir verin. Yəni hər tərəfli ev birinci məbə bu yuxarılar hamzı beton monolitlərlə özləri qalın armaturalardan istifadə olunub. 90-cı ildə inş olunub bu tam oturmuş bir evdi. İndi proyektini keçək tanış olaq. Sadəcə bu evdə yaşayış olmanda qura artıq əşyaları gətirib yığıblar bura. İndi keçəyin evin içini tanış olaq. Biraz qarma qarışıqda üzr diləyirəm, hörmətli izzətli izzətlər. İndi keçəyin evini, proyektini tanış olaq. Evin proyekti qeyri-adi bir proyekti var. İndi keçək evin proyektini tanış olaq. Burada solda oturmaq üçün belə bir grandasıdır. Balanslar belə qoyulmalıdır. Səlqinə çöldə oturub çay içmək zədat şərait yaradıb ev sahibi. İndi Kəsən evin istinəyin layihələrinə baxın ola. Hörmətli izləcilər, bax burdan daxil oluruq evin içəri hissəsinə. Bu hissələri, birinci hissələri bura üst polda sonra düzəldilər. Ev düzdür. Çoxdan inşa olunsa da evin layihələrinə bir dənə baxın. Yəni burada tam başqa fərqlidir layihələr. E, burdan bir başa sala daxil oluruq. Fax tərəfdə burda bir mətbəxdir. Həb e, bir neçələ təmir olunub belə. Yavaş-yavaş təmir olunub be. Yəni inşa olunub. Bax bura mətbəx hissəsidir. 4dən 7 metrliyə 28 kvadrat mətbəxidir. Geniş mətbəxi var. Kimə şəchədir bura? Burda bir geniş yataq otağı. Sadəcə evdə yaşayış olmadığını görə abular atıb evə həqiqətən təmirə ehtiyac var. Mən nəyə görə demək istəyirəm? Yəni bunu alan adam öz əlindən çıxardıb bu evi ideal bir ev eləyə bilərlər. Çünki evin həqiqətən tişisi çox gözəl, möhtəşəm evdə. Demək bu hissəsi də zalı hissəciktir, hörmətli izləyicilər. Zalın üstü belə açıqdır. Ev sahibi yuxarıdan belə bir böyük bir ə e, new stras marxsiib. Nəsə indi planlar dəyişib, yəni qalıb belə təmiz. Bu da plakandır. E, sağa sola çıxmaq üçün çox gözəl bir layihə e, qoyub. İndi burada ətraflı bir dənə bu hamamı çəkim. Hamamın 20 kvadrat təxmini izləcilər. Hamamın bütün səsi demək olar ki, pafel metrələri düzəlib, təmirlidir. Yəni də yəni sağlam vəziyyətdədir. İndi istəyən adam dəyişdirə bilər. Yuxarılar da bax belə, görürsüz monolit betondan hamısını çəkib göstərəm ki, bütün ev sistemlidir, tox sistemlidir, hamısı çəkilib hazırdır. Sadəcə burada kosmetik xərcəbə ehtiyac var, hörmətli izləcilər. Bunu nəzərəcə satdırım. Pollar də vurulub üstündən e, parketləri vura bilərsiz. Yəni ideal vəziyyətdə yığa bilərsiniz təmirlə. Demək, burada yenə də əlavə bir e, otaq var, 20 kvadratlıq, 4dən 5ə. Gördünüz kimi buranda yəni alan adam özü təmir edə bilər sadəcə sadə elə bilə təmir olunub. İndi qalxaq ikinci mərtəbənin ikinci mərtəbənin ikinci mərtəbənin yuxarısından danışaq belə qalxıb burda yuxarı. Hörmətli izləyicilər, bax görürsüz burdan e, demək burda da otaqlar var əlavə. Görürsünüz ki, burada Yuxarıda banı da monolitdə, beton monolitdir. Sadəcə yuxarını e, belə bağlıblar beton monolitdir. Ban hissəsi, manzar hissəsi. Demək, burada bir otaq. Eyni vəziyyətdə 20 kvadratlıqdır. Evdə yaşayış yoxdur, deyə hörmətli izləyicilər, biraz qarışıqlıqdır. Bu indi alan adam əgər hansı bir müştəri alsa. Bu beton ki var i buranı. Buranı açıqdır burana belə rahat zala sevirə bilərlər buranı. Yəni beton elib buranı da təzədən bağlamaq olar zalın üstün. Sadəcə Əfsəbin layihəsi e, belə olub. Demək, burada bir e, yenə də bir yataq otağıdır, gördünüz kimi. Görürsüz, bax burada betondur. Hətta buna da belə betondur. Sadəcə ratsipanlarla yıqılır, beton atıb yuxarıda qalır, yəni içəri də qalır. Keçilik buradan. Burada balkona çıxışdır, sadəcə yenə də bağlı olduğunu təsvir olsun ki, bağlıdır. Burada bir geniş yataq otağı var. Geniş yataq otağı. Burdan da keçirik. Yataq otağında da bir hamamı var. Görürsüz, hamamçı sistemlə belə elə-elə bilincə çəkilib qalıb amma təmirə ehtiyac var öz yerində. Buraxıb izahladım. Gördünüz kimi, nə varsa təqdimatda sizə göstərdim, dedim. Baq, indi gör bütün hamzı sizə izah edim. Demə, suraxanın icraç məntin yaxınlığındadır. Torpağın burada sotu 30 mindir. Torpağın qubsası var, çıxarışı var. Alan adam evin üstünə, yəni rahat çıxarış ala bilər evin özünə 2x2-də. Torpağın sotu burada 30 mindir. Aşağı torpaq yoxdur, heç yoxdur da torpaq. Yəni soş, olsa da 30 minar sahə torpaq yoxdur. 9 sotdur. Elə 300 min bunun qeyməyor torpağın pul eləyir. İcazəsini də hələ demirəm, nəzərə alın, hələ çəkistə demirəm. Hörmətli izlədicilər, mən sizə məlumatı verirəm nəyə görə. Çünki bəzən müştərilər deyir ki, dəyəngəzə yerə. Amma burada gəlib hər evin özünün qiymətinə görə, yerinə görə qiyməti var. Bu nəzərə alın. Ev sahibi də bura həqiqətən nə görə küllük miqdarda pul xəyir edib. Gördünüz kimi ağlaylanın xərcidir. Betonların, naqada beton monolitlər verib, karkaslar verib, hamısı xərclərdə. Bunu biz müştəri hələ bir az nisbətən çox deyildi. Biz nisbətən saldıq bunu 450 min start qiymətə. Real əlavə endirim olmağını olacaq. Birbaşa sahibinə görüşəcəksiniz. Birbaşa ev sahibi sizə qiyməti deyəcək. Son sözdə ev sahibi deyəcək, hörmətli izləcilər birbaşa sahibinlə görüşəcəksiniz. 9 sotun da sotun içində İcra Şəhərinin yaxınlığında yerləşir. Deməli, əlavə də boş büründə boş torpaq sahəsi var. Onu da ə, almaq olar əlavə xərc kimi. Belə hörmətliyəcəzdilər. 450 min start qiymətini qoyuruq. Real ərazisi endirmələməyə. Olarsa birbaşa sahibinlə görüşəcəksiniz. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmaq unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.